Telegram Messenger'in yaradıcısı Pavel Durov Fransa'da həbs olunduqdan sonra onun sevgilisi Yulia Vavilova sosial şəbəkələrdə ilk dəfə paylaşım edib. Bu barədə İzvestiya məlumat yayıb. Vavilova izləyicilərinə üz tutaraq həyatında olduqları üçün onlara təşəkkür edib. O, pərəstişarlarından ölçüyə gəlməz dəstək aldığını bildirib. Durov'un sevgilisi qeyd edib ki, daha əvvəl sosial şəbəkələrdən istifadə etmə imkanı olmayıb. O, hər şeyin yaxşı olduğunu bildirib. Çoxlu yalan məlumatlar yayılıb, amma bu gələcəyin mövzusudur. Vavilova Telegram kanalında yazıb. Xatırladaq ki, Rusiyalı iş adamı avqustun 24-də Parisin Le Bourget hava limanında saxlanılıb. Avqustun 28-də sahibkar ölkə ərazisini tərk etməməyə dair iltizamnamə ilə və 5 milyon avro girov müqabilində həbsdən azad olub.